Salam əziz dostlar. Bugünkü videomu yenidən mən balacalarımıza, uşaqlarımıza həsr etmək istəyirəm. Xatırlayırsınızsə bir neçə video öncə mən uşaqların ingilis dili öyrənilməsində çizgi filmlərin rolundan danışmışdım. Və sizə demişdim ki, ən məşhur populyar saytlardan biri olan Netflix saytı bu günləri həqiqətən də ayda çox yüzlü bir məbləğ ödəməklə sizə çoxlu resurs baxımından imkanlar açır. Mən orada sizə izah etmişdim çizgi filmlərə necə uşaqlar baxacaq, niyə çizgi filmlər olmalıdır və s. Bugün onları toxunmaq istəmirəm, başqa bir tərəfdən baxmaq istəyirəm. Xüsusilə artıq məktəb illərinə başlamış balaca dostlarımız üçün ingilis dili öyrənmə texnikaları barədə danışacağım və sizi çox da yormadan, yəni fərqli-fərqli dərsliklər saymadan sadəcə bir dərsliyi, çox belə deyək, iqtisadi cəhətdən ucuz olan bir dərsliyi barədə məlumatlayacağam. Dostlar, məktəbə qədərə biz başa düşdük ki, oxuyub yaza bilmədiyinə görə uşaqlara daha çox bizim tövsiyəmiz oldu ki, çizgi filmlərinə baxsınlar. Niyə baxsınlar? Çünki çizgi filminə baxarkən həm personajları görür, həm necə deyirlər, onların emosiyalarını hiss edir, həm də artıq belə deyək ki, oradakı personajlar sözləri deyə-deyə bir də hərəkət də göstərdiyinə görə uşaqlarda da emosional yaddaş güclü olduğuna görə çox güclü bir assosiasiya yaranır. Uşaqlar ona görə sir deyil ki, elə başlayaraq 1 yaşından düz 6 yaşına qədər məktəbə gedənə qədər nə yaza bilir, nə oxuya bilir, amma mükəmməl şəkildə öz dillərini dinləyib başa düşürlər və danışa bilirlər. Bura qədər olan mərhələ aydındır. Bəs artıq məktəbə başlamış uşaqlara bizim əlavə bir təşrifimiz varmı? Var. Niyə görə? Çünki artıq məktəbə başlamış uşaqlar oxuya bilir, yaza da bilirlər. Xüsusilə, oxumağa başlayan uşaqlar xırda-xırda da olsa həcmi çox da böyük olmayan və hekayə adlandırmış kitabları oxumaları məsləhətdir. Baxın, hörmətli valideynlər, mən burada səslənirəm, başa düşürəm ki, məktəblərdə olan dərsliklərin çoxu akademik stildədir. Hətta balaca uşaqlar olsa belə, onlara akademik keçirlər, qramatikalarla yorurlar, sözlərlə edirlər və s. və s. Bunu başa düşürük ki, çünki test işləyəcəklər. Amma sözün əsl mənasını ingiliscə danışanda o kitabların danışığa bir faydası olmayacaq. Buna əmin ola bilərsiniz. Danışığa faydası olmaq üçün bir, o çizgi filmlərinə davam etsinlər. İki, mağazalarda bu günlər satılan hekayə kitabları var. Məsələ qiymətini də deyəcəm bunun 2-3 manat arasında dəyişir. Və o kitablar disklə gəlir. Yəni MP3 formatda, yəni dinləmə formatında olur. Və kitablar hər bir səviyyə üçün var. Və yaxşı olardı ki, bu uşaqlar tələsmədən, çünki uşaqlar əslində bir dənə kitabı götürür, bu kitabı təkrar-təkrar oxumağı sevirlər. Sanki əzbərliyirlər o kitabları. Məsələn, bir il ərzində, deyək ki, bir 7 yaşlı uşaq, 8 yaşlı uşaq, bir 12 ay ərzində maksimum 6 kitab tutarsa, əla nəticə olacaqdır. 6, yəni level booklar deyirik bizə, səviyyə kitablarına. Məsələn, siz seçirsiniz birinci səviyyəni, tələsmədən, yavaş-yavaş, bir il ərzində yalnızca o birinci səviyyədən əslində demək minimum deyirəm, 5-6, ola bilsin ki, 10 kitab oxuyar. Hər aya bir kitab oxsa, yəni 12 ayın cəmində, bir ilin cəmində artıq 12 kitab deməkdir. 12 kitabın ona verdiyi faydalar isə mükəmməl olacaq. Həm bu tərəfdən dinləməyə davam edir, çizgi filmlərdən, həm də artıq oxuyur. Çünki oxuyanda oxumağın bir əhəmiyyətli cəhəti ondan ibarət ki, oxumaq bizim qramatik vərdişlərimizi şuuraltı olaraq daha da təkmilləşdirmək, mükəmməlləşdirmək imkanı yaradır bizə. Çünki dinləmədə etiraf eləməli ki, bəli, biz danışmağı öyrənirik, lakin bu danışma bir qədər sadə cümlələr şəklində olur. Amma oxuyarkən isə kitablarda daha artıq mürəkkəb cümlə quruluşlarını öyrənmiş oluruq. Yəni, böyüklərdən fərqli olaraq balacalar tələsmədiyinə görə, 7 yaşında bir 12 kitab qutarsa starter səviyyəsində, növbəti 8 yaşında elementary səviyyəsində 12 kitab qutarsa, 9 yaşında printermediate səviyyəsində, bilirsiniz bu nə deməkdir? Yəni, bu dostumuz artıq 10 yaşına çatanda bunun bir ingilisəsini təsəvvür edə bilərsiniz. Və ən əsası ondan ibarətdir, sizdən nə qədər maliyyə alacaq? Demək olar ki, heç bir şey. Yəni, bir il ərzində sizin o kitablara xərclədiyiniz vəsait cəmi 25 manat civarında bir şey olacaq. Ona qədər əziz valideynlər, biz başa düşməliyik ki, yəni, dil öyrənmə prosesi asan məsələ deyil, zaman alan məsələdir. Bizim balacalarımızın, dostlarımızın da vaxtları kifayət qədər olduğuna görə ehtiyac yoxdur onları kurslarla yorasız. Bu şəkildə təbii dinləmə və oxumaq vərdişlərini orada yaratsanız, zamanla artıq necə mükəmməl şəkildə ingilisinə gələndiyini
yerləndiklərini özünüzdə şahid olacaqsınız. Təşəkkür edirəm dinlədiyiniz üçün. Hər birinizə uğurlar olsun. Sağ olun.